Salamın Hamdi. Salam, salam. Yine sizinle görüşdük, bir yerdə oldu, çox şükür. Bir şəhidi qardaş olaraq, generalımızın qardaşı olaraq bu gün xiyabana gəlmək sizi nə səbəbə, məsələn, belə bir şey deyim də, sizin nəyə görə? Xiyabana gəlmək üçün səbəb deyil, borcumuzdur. Təbii ki, təbii ki, hər şey buradan başlayır. Azadlıq meydanından başladı. Bütün o 90-cı il 20 yanvar hadisələri ilə başladı müstəqilliyimiz. Biz də ondan qabaq mənfurların hərəkətləri ilə bu hərəkətlər etiraz olaraq küçələrə, meydanlara axışdı. Bakı şəhərində, paytaxtımızda başladı. Sonra da 20 yanvar şəhidləri bu işi alovlandırdılar. Ölkəmiz müstəqilliyi qazandı. O gündən bu günə bu ölkənin yükün əsas daşıyıcı qüvvəsi olub şəhidlər, şəhidlər xiyabanı. Sağ qalanların da, bizlərin də, şəhid qardaşı olanların da, olmayanların da hamımızın borcu onları anmaqdır. Belə-belə davam eləyir, bu nəsildən nəslə ötürülə-ötürülə beləcə də gedir. Dövlətimiz hamımızın yaşadığı bir məkandır. Bir gəmi kimi təsəvvür eləsək, hamımız bu gəminin içindəyik. Bu batası olsa, hamımız bir yerdə batasıyıq, çalışmalıyıq ki, onu həmişə saxlayaq. Həmişə üzsün. O da bizim öhdəmizə düşən, heç nəyi bacarmayan şəhidlər xiyabanın ziyarət eləməlidir. Anmalıdır onları, öz yaddaşını daim təzələməlidir. Bilməlidir ki, kimlərin hesabına bu azad firavan ölkədə gəzir, yaşayır. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. O 90-cı illər şəhidləri, o 20 yanvar şəhidləri, 44 günlük müharibənin, aprel döyüşləri şəhidləri, 14 iyul şəhidləri, hamısı şəhidlər ayrılmaz. Onlar hamısı bu dövlətimizdən ötürü. Hansı döyüşdə, hansısa yalın əllə bu döyüşü kimi bu 20 yanvar şəhidlərimiz bilirik ki, onlar silahsız idilər. Öz ürəkləri ilə, öz birlikləri ilə çıxdılar. Dövləti qoruğunda, keşiyində deyəndilər. Bizim də ən azından heç etməsək onları anmaq borcumuzdur. Vətəndaş kimi borcumuzdur, həmişə. Sağ olun. Siz sağ olun, təşəkkür edirəm. Sağ olun.